Salam, hörmətli şagirdlər. İsmayıllı Şəhər 2 saylı orta məktəbinin coğrafiya müəllimi Həmzəyev Şakir. Mən sizə bugün Azərbaycan Respublikasının iqlim tipləri haqqında məlumat verəcəm. Bilirik ki, hər il qəbul imtahanlarında Azərbaycan Respublikasının iqlim tipləri, yəni ümumiyyətlə Azərbaycan Respublikasının iqlimi haqqında bir sual düşür hər il 2-ci və 3-cü qruplar üzrə keçirilən qəbul imtahanında. İndi gəlin, Azərbaycan Respublikasının hansı iqlim qurşağı, iqlim tipləri və iqlim yarım tiplərində yerləşdiyinə nəzər salaq. Bildiyimiz kimi, Azərbaycan Respublikası subtropik qismən mülayim iqlim qurşağında yerləşir. Yəni, dünyada 13 iqlim qurşağından ikisi Azərbaycan Respublikasının ərazisinə düşür və Respublikamız 13 iqlim qurşağından ikisi Azərbaycanda yerləşir. Bununla bərabər, Respublikamızın ərazisi 4 iqlim tipində yerləşir. Yəni, Respublikamızın ərazisi yarım səhra quru çöl iqlimində, mülayim isti iqlimdə, soyuq iqlimdə və dağ tundra iqlim tiplərində yerləşir. Həmçinin bu iqlim tipləri daxilində yarım tiplər də ayrılır ki, Respublikamızın ərazisi 9 iqlim yarım tipində yerləşir. Respublikamızda bu qədər yarım tiplərin olmasının səbəbi ərazinin reliefinin müxtəlifliyidir. Reliefin müxtəlifliyi ərazinin ərazi daxilində temperatur və rütubətinin paylanmasına təsir göstərir. Bu baxımdan Respublikamızda 9 iqlim tipi, daha doğrusu 9 iqlim yarım tipi, 4 iqlim tipi və Respublikamız 2 iqlim qurşağında yerləşir. Gəlin Respublikamızın yerləşdiyi iqlim tipləri və yarım tiplərinin yerləşməsinə nəzər salaq. Birinci iqlim yarım tipi bildiyimiz kimi Respublika birinci iqlim yarım tipi yarım səhra quru çöl iqlimidir. Yarım səhra quru çöl iqlimi Respublikamızın 50%-ni əhatə edir. Yarım səhra quru çöl iqlimi Xəzər dəniz sahillərindən, yəni mənfi 27 metrdən 600-800 metrə kimi ərazilərdə yayılmışdır. Və Respublikamızda yarım səhra quru çöl iqlimi yayılıb Samur dəvə çovalığı, Qobustan Abşeronda, Kür Araz ovalığı və onun düzənlikləri, yəni Şirvan düzü, Salyan düzü, Muğan düzü, Mil düzü, Şirvan düzü, Qarabağ düzündə, həmçinin Aznohur Ceyran çöldə, aşağı araz boyu düzənliklərdə, yəni Gəyənin Cəhərəmi, Naxçıvanın araz boyu düzənliklərində, yəni deyək ki, Cədərək, Şərur, Böyük düz, Naxçıvan, Gürcüstan, Yayçı, Ordubad və Talış dağlarında yayılmışdır. Yarım səhra quru çöl iqlimi əsas xüsusiyyəti, yarım səhra quru çöl iqlimi daxilində əsasən iki tip ayrılır. Qışı mülayim keçən yarım səhra quru çöl iqlim tipi, qışı mülayim keçən yarım səhra quru çöl iqlim tipində qış ayları mülayim rütubətli keçir, yay ayları isə isti quru keçir. Qışı mülayim keçən yarım səhra quru çöl iqlimi Samur dəvəçi, Qobustan Abşeron, Kür Araz, Aznohur Ceyran çöl və aşağı araz boyu düzənliklərdə yayılmışdır. Demək olar ki, Respublikamızın çox hissəsi qışı mülayim keçən yarım səhra quru çöl iqlim tipində yerləşir. Yarım səhra quru çöl iqliminin qış ayları mülayim, rütubətli, yəni yağıntı əsasən ilin soyuq dövründə düşür. Yarım səhra quru çöl iqlim tipi daxilində il ərzində 200-400 mm yağıntı düşür. Bu ərazilərdə rütubətli əmsalı vahiddən kiçikdir, 0,1-0,3 aralığındadır. Bu səbəbdən adi iqlim, quru iqlim hökm sürür bu ərazilərdə. Və bu ərazilər mümkün buxarlanmanın çox, buxarlanmanın az, yağıntının isə az olduğu ərazilərdir. Və Respublikamızda bu iqlim tipi daxilində müxtəlif meyvəçilik sahələri inkişaf etmişdir. Məsələn, Abşeronda yarım səhra quru çöl iqlimi daxilində quru subtropik meyvəçilik, xüsusən püstə, badam, deyək ki, bu ərazilərdə həmçinin zəfəran əkilir, üzüm sortları, axşanı, qara xışanı kimi üzüm sortları yetişdirilir. Həmçinin Aran bölgəsində, Göyçayda deyək nar, Ağdaşda heyva, həmçinin Aran rayonlarında pambıqçılıq, bostancılıq, yəni qarpız, yemiş, tərəvəz bitkiləri əkilməsi üçün əlverişlidir. Qışın mülayim keçən yarım səhra quru çöl iqliminin iqlim diaqramına biz nəzər yetirsək, görərik ki, məsələn, Bakı şəhərinin iqlim diaqramına nəzər yetirsək, görərik ki, yağıntı əsasən ilin, burada Bakı şəhərinin qrafikinə baxsaq,
Yağıntının miqdarı əsasən 200-400 mm-dir. Daha dəqiq desə orta yağıntı 247 mm-dir. Baxsaq, yay ayında temperatur 27-28 dərəcə, ən aşağı ayın orta temperaturu isə 0-3 dərəcə arasında dəyişir. Yağıntılar isə ilin soyuq dövründə düşür. Qışın soyuq keçən yarımsaxaq quyucöl iqlimi isə Respublikamızda əsasən Naxçıvanın araz boyu düzənliklərində və talış dağlarında yayılmışdır. Qışı soyuq keçən yarımsaxaq quyucöl iqlimində qışın mülayim keçən yarımsaxaq quyucöl iqlimində olduğu kimi əsasən yağıntıların miqdarı 300 mm qədərdir. Qışı mülayim keçən yarımsaxaq quyucöl iqlimindən bu iqlim tipinin fərqi bunun qışın soyuq keçməsidir. Hər iki iqlim tipinin yay ayları isti və quru keçir. Bakı və Naxçıvan Respublikasının iqlim diaqramlarını fərqləndirən zaman biz belə yadda saxlaya bilərik ki, Naxçıvan Azərbaycanın ən kontinental ərazisidir. Ona görə Naxçıvanda deyək ki, yarımsahra quyucöl iqlimi tipi daxilində temperatur mənfiyə düşür. Bakı şəhəri və digər ərazilərdə yarımsahra quyucöl iqlimi tipi daxilində orta temperatur mənfiyə düşmür. Hər ikisində yağıntı əsasən ilin soyuq dövründə düşür, yay ayları isə isti və quru keçir. Naxçıvanda bu iqlim tipi daxilində çəyirdəkli meyvəsi, yəni şaftalı ərik yetişdirilir. Yarımsahra digər iqlim tipinə fikir versək, Respublikamızda digər iqlim tipinin adı mülayim isti iqlimdir. Mülayim isti iqlim Respublikamızın əsasən 30% əhatə edir. Mülayim isti iqlim əsasən Böyük Qafqazda, Kiçik Qafqazda, Talış dağlarında, düzənlik ərazilərdən isə Lənkəran ovalığı, Qanıxəyir çayda və Qusar mayalı düzənliyində bu mülayim isti iqlim tipi daxilində yerləşir. Mülayim isti iqlim tipi daxilində 3 iqlim tipi fərqləndirilir. Qışı quraq keçən mülayim isti iqlim, qışı quraq keçən mülayim isti iqlim tipi daxilində yağıntılar ilin isti dövründə düşür, yay quraq keçən mülayim isti iqlim tipində ilin soyuq dövründə düşür, yağıntılar bərabər paylanan mülayim isti iqlim tipi daxilində isə yağıntılar nisbətən bərabər paylanır. Gəlin ilk növbədə qışı quraq keçən mülayim isti iqlim tipi haqqında danışaq. Qışı quraq keçən mülayim isti iqlim tipi Respublikamızda Böyük Qafqazın cənubunda, yəni Qanıx-Əyirçay fiziki coğrafi rayonunda və ya Qanıx-Əyirçay çöşəkliyində yayılmışdır. Həmçinin Kiçik Qafqazın bütün dağ ətəyi və alçaqdağlıq zonalarında, həmçinin Böyük Qafqazın cənub şərqinin ortadağlığında yayılmışdır. Bu ərazilərdə qış quraq keçdiyi üçün yağıntılar əsasən ilin isti dövründə düşür. Mülayim isti iqlimin digər tiplərinə nəzər yetirsək, mülayim isti iqlimin digər tipi yay quraq keçən mülayim isti iqlimdir. Yay quraq keçən mülayim isti iqlim Böyük və Kiçik Qafqazın cənub şərqinin alçaqlarında, həmçinin Lənkəran ovalığı və Talış dağlarının ortadağlıq hissəsində yayılmışdır. Bundan başqa digər iqlim tipinə biz nəzər yetirsək, mülayim isti iqlim tipi daxilində, yəni yağıntıları bərabər paylanan mülayim isti iqlim adından göründüyü kimi təqribən yağıntılar il boyu bərabər paylanır. Lakin biz deməyimizə baxmayaraq ki, yağıntılar bərabər paylanır, yağıntının daha çox hissəsi ilin soyuq dövründə düşür. Respublikamızda bu iqlim tipi Böyük Qafqazın şimal şərqində, yəni Qusar mayalı düzənliyi hissəsində, Böyük Qafqazın cənubunda, Zaqatala-Lahıc fiziki coğrafiyanın ərazisində, həmçinin Talış dağlarının ətəklərində yağıntıları bərabər paylanan mülayim isti iqlim tipi yayılmışdır. Soyuq iqlim tipi Respublikamızın, soyuq iqlim və qismən dağ tundra iqlimi Respublikamızın 20%-ə əhatə edir. Yəni, soyuq iqlim, əgər mülayim isti iqlim tipi daxilində yay ayları, isti qış ayları mülayim və zəif şaxtalı keçirdirsə, soyuq iqlim tipi daxilində qış mülayim keçir, yay isə, daha doğrusu qış yay mülayim keçir, qış isə soyuq şaxtalı keçir. Soyuq iqlim tipi Respublikamızda əsasən, deyək ki, Respublikamızda əsasən 1000-1400 metrdən 2700 metr hündürlüyə kimi soyuq iqlim yayılmışdır və soyuq iqlim tipi 3 yarım tipə bölünür.
Yay quraq keçən soyuq iqlim. Yay quraq keçən soyuq iqlim tipi daxilində yağıntılar əsasən ilin yay quraq keçən soyuq iqlim tipi daxilində yağıntılar əsasən ilin soyuq dövründə düşür. Yay quraq keçən soyuq iqlim əsasən Naxtavanın dağ ətəyi hissəsində yüksək dağlarına kimi geniş bir ərazini əhatə edir. Həm də talış dağlarında bu iqlim tipi kiçik bir ərazidə yayılmışdır. Növbəti qışı quraq keçən soyuq iqlim Böyük Qafqazın şimal şərqində yan silsilə hissəsində və Kiçik Qafqazın bütün ortadağlı qismə yüksək dağlı həmçinin talış dağlarında yayılmışdır. Yağıntıları bərabər paylanan soyuq iqlim tipi isə yalnız Böyük Qafqazın cənubunda deyək ki 1500-2700 metr mütləq hündürlükdə Zaqatala, yalnız Zaqatala Luhansk coğrafi rayonunda yayılmışdır. Biz və növbəti Respublikamızda ən az sahəni əhatə edən iqlim tipi Dağtundra iqlim tipidir. Dağtundra iqlim tipində deyək ki, yay ayları soyuq keçir, qış ayları isə kəskin, şaxtalı, yəni qış ayları isə çox şaxtalı keçir. Burada temperatur, daha doğrusu yağıntı qar şəklində düşür, zirvələr qar buzlarla örtülür, ilin ən isti ayın orta temperaturu 0 dərəcə ilə 10 dərəcə arasında dəyişir. Dağtundra iqlim tipi Respublikamızda əsasən Baş Qafqaz silsiləsi, həmçinin gördüyünüz kimi Murovlaq silsiləsi, Qarabağ vulkanik yaylası və Zəngəzur silsiləsində yayılmışdır. Və Respublikamızda beləliklə qeyd olunanları ümumiləşdirsək, Respublikamız yerləşdir 2 iqlim qurşağı, 4 iqlim tipi və 9 iqlim yarım tipi. Yarım səhəb qurçöl iqlimi 2 iqlim tipinə, mülayim isti iqlim 3 iqlim tipinə, soyuq iqlim 3 iqlim tipinə və nəhayət dağtundra iqlimi iqlim tiplərinə ayrılmalı. Və belə deyə bilərik ki, Xəzər dəniz sahillərindən 600-800 metrdən 1000-1400 metrə kimi, daha doğrusu Xəzər dəniz sahillərindən 600-800 metrə kimi yarım səhəb qurçöl iqlimi, 600-800 metrdən 1000-1400 metrə kimi mülayim isti iqlim, 1400 metrdən 2700 metrə kimi soyuq iqlim, 2700-dən yuxarı isə dağtundra iqlim tipi formalaşmışdır. Həmçinin biz Respublikamızda iqlim tipləri daxilində yağıntıların paylanmasına fikir versək, ümumilikdə yarım səhra iqlim tipi daxilində yağıntı ilin soyuq dövründə düşdü, həmçinin qışı quraq keçən soyuq iqlim və mülayim isti iqlim tipi daxilində adından göründüyü kimi qış quraq keçir, yağıntı əsasən ilin isti dövründə, xüsusən yaz payız aylarında düşür. Yay quraq keçən mülayim isti iqlim və soyuq iqlim tipi daxilində yay quraq keçdiyi üçün ilin soyuq dövründə düşür. Yağıntıların bərabər paylanan mülayim isti iqlim və bütün fəsillərdə bol yağıntı alan soyuq iqlim tipi daxilində daha çox yağıntı nisbətən bərabər paylanır. Və Azərbaycanda iqlim tipləri üzrə yağıntıların paylanması diaqramlarına fikir versək, görərik ki, məsələn, deyək ki, Zaqatalada qışı quraq keçən mülayim isti iqlim tipi iqlim diaqramına fikir versək, Zaqatalada yağıntı daha çox ilin payız və yaz fəslində düşür, qış ayları quraq keçir, fikir verin, orta temperatur təqribən ən istəyən orta temperaturu 25, Ən soyuq ayın temperaturu isə 0 üzərində cəmlənmişdir. 1036 mm yağıntı düşür. Lənkərana baxsaq, yaya quraq keçən mülayim isti iqlimdir. 1402 mm orta hesabına yağıntı düşür. Yay quraq keçdiyi üçün yağıntı ilin soyuq dövründə düşür. Temperatur, orta temperatur, ən istəyən orta temperatur təxminən 25, aşağı temperatur isə orta temperatur isə 0-ın üzərində yerləşir. Burada Naxtavan şəhərinin iqlim diaqramına fikir versək, görərik ki, yayda 1-28 dərəcə, qışda isə mənfiyə düşür. Yağıntı ilin soyuq dövründə. Bakı şəhərinin iqlim diaqramı yuxarısı orta temperatur 28, aşağı temperatur, ən soyuq ayın temperaturu 0 üzərində yağıntı qışda düşür. Həmçinin Quba şəhərinin iqlim diaqramına fikir versək, görərik ki, Quba yağıntıları bərabər paylanan mülayim isti iqlim tipində yerləşir. 571 mm orta hesabına yağıntı düşür. Yağıntı təqribən bərabər düşsə də, buradan gördüyü kimi yaz və payız aylarında daha çox yağıntı düşür. Və beləliklə, bizim Azərbaycan iqlim tiplərinə
IELTS-siz bu məlumatları bilməklə qəbul imtihanında iqlim tiplərini daha rahat şəkildə düşən sualı cavablandıra bilərsiniz. Bu qədər. Diqqətinizə görə çox sağ olun. Təşəkkür edirik.